Bəzən elə məkanlar olur ki, oranın yeməklərini datdıqdan sonra əmin ola bilirəm ki, buradan heç bir zaman izləyici tərəfindən mənfi rəy gəlməyəcək. Bura məhz elə məkanlardandır. Restoranın adı Ovo adlanır. İndiyədək çox pizza yemişəm, hətta öz vətənində də, amma bu pizza dəhşət bir şey idi. Nam nazik xəmir, üstü isə bol. O qədər dadlıydı, bunu sadəcə dadmaq lazımdı. Alfredo sifariş etmişdi, ümumiyyətlə burada porsiyalar o qədər böyükdü ki. Düşünməyin, təkcə bizə belə verilir, hər kəsə belə təqdim edilir. Bunu rahatlıqla iki nəfər yiyə bilər. Pastanı da elə məkanın özündə hazırlayırlar. Ağarza ləzzət komasına girmişdi. Çox tatlı. Çox tatlı. Dəhşətdir. Doğrudan da buranın yeməkləri dəhşət idi. Bu gördüyünüz ribs burger adlanır və dananın qabırğa ətindən hazırlanır. Burgerin ölçüsü yenə də çox böyük idi, üçümüz də datdıq. İçərisində karamelizə edilmiş soğan, didilmiş ət, cheddar pendiri və sos var idi. Hədsiz dərəcədə ləzzətlidi. Burger sevərlər bu məkana mütləq üst tutsun. Menyudan bizə fərqli gələn Alfredo Fries də sifariş etmişdik. Çox dadlıdır, bunu da sınaya bilərsiniz. Səmimi sözümdür, məkanda nə datdıq dadı damağımızda qaldı. Məkanda açıq mətbəxtə fəaliyyət göstərir, sifarişlərinizin necə hazırlanmasına baxa bilərsiniz. Yeməklər odun sobasında hazırlandığı üçün möhtəşəm bir dad yaranır. Ovo Yasamalda Renaissance Palace-də yerləşir, aşağıda səhifələrini də qeyd edəcəm.